Yorğunluq, səs-küy, stres. Bunlar baş ağrısı yarada bilər. Ən yaxşı xəbərimiz isə budur ki, təbii üsullarla baş ağrısının qarşısını almaq olar. Bax bu üsullarla. Çoxumuzun ağlına gəlməyə bilər. Birinci üsul, bir stəkan su. Dehidrasiya, yəni bədəndə həddindən artıq su itkisi baş ağrısı yarada bilər. Amma ehtiyat edin, suyu soyuq içmək olmaz. Nanə. Qoxusu belə insanı rahatladır, amma baş ağrısından qurtulmaq üçün nanəli çay içmək məsləhətdir. Çay demişkən, bir dilim limon da sizə çarə ola bilər. Limonun suyunu üzünüzə və alnınıza sürtərək də siz rahatlaya bilərsiniz. Əzələləri rahatladan növbəti vasitə isə isti duşdur. Amma isti duş almaq hər zaman mümkün olmaya bilər. O zaman bizə buz torbası lazımdır. Ağrıyan nahiyyəyə buz qoyaraq ağrılardan qurtulmaq mümkündür. Təmiz havada gəzmək gözləmədiyiniz effekt verə bilər. Odur ki, təmiz havada doyunca gəzin. Evdə sizsə pəncərəni açıb dərindən nəfəs almağı unutmayın.